Nəhayət ki, evdə təksən və indici aldığın Samsung Smart LED TV-də futbol maçını manesiz izləyə bilərsən. Bu dəhşət isti bütün kefini pozmağına baxmayaraq. Biz bilirik ki, siz yeni soyuducunuzu çox bəyənirsiniz. Amma sərinləmək üçün daha asan yol var. Bravo-da münasib qiymətə satılan kondisionerlər buna sübutdur. İstədiyiniz hər şey Bravo hipermarketlərdə. Gəlin və cəmi 289 manatdan başlayan qiymətlərlə televizor, cəmi 389 manatdan başlayan qiymətlərlə soyuducu və cəmi 429 manatdan başlayan qiymətlərlə kondisionerləri əldə edin. Bravo, yüksək qiymətlərə qarşıdır.